mənasız trendə düşən mənasız videolar var ki, trendə düşürlər və bununla bağlı bir məsələ qoymaq istədik ki, niyə belə olur? Yəni danışanda hamımız deyirik ki, o nə mahnıdır qulaq asırsan, o nə videodur mənə göndərirsən və s. və ilaxır bəyənmirik sözdə. Amma nəticə itibarilə YouTube-a yüklənəndə milyonlarla baxış sayı toplayır. Niyə də? Deməli, trenddə isə maraqlıdır və baxan da çoxdur. Sadəcə olaraq biz deyirik ki, yəni belə də. Amma baxan var, fakt görürük. Gəlin izləyək. Gördüyünüz bu video və dinlədiyiniz bu mahnı ölkə trendindədir. Yəni, YouTube-un Azərbaycan segmentində ən çox baxılanlar arasındadır. Bir həftə ərzində 1 milyon izlənərək trendə düşüb. Amma niyə və nə üçün? Bax, bunu anlamaqda çətinlik çəkirik. Müqayisə etmək üçün YouTube-a nəzər saldıq. Böyük sənətkar, Azərbaycanı dünyaya tanıdan Rəşid Behbudovun, estradamızın ən güclü səsinə sahib Sevdə Ələkbərzadənin mahnılarının izlənmə sayı 100 mini keçməyib. Amma heç bir anlamı olmayan, məna kəsb etməyən, çadır toyunda deyilən meyxana sözləri illər sonra dillərə düşüb. Emin Sabitoğlular, Rasim Ocaqovlar yetişdirən cəmiyyətdə belə bayağı videoların ilk sırada olması təsir doğurur. Və istər-istəməz insanın ağlına bu sual gəlir ki, insanların zövqü nə zaman belə körlandı axı? Bu mövzuda paytaxt sakinləri nə düşünür, onların fikrini öyrəndik. Çox maraqsız videolar, musiqilər trend olur. Və də bunun səbəbi nədir? Bizim zövqümüz dəyişib, yoxsa sosial şəbəkə bizi bunu məcbur eləyir? Məncə sosial şəbəkə məcbur eləyir, ümumiyyətlə. Zövqinə əlaqədar deyil, bekarçılığı ilə əlaqədardır. Və insanlar daha çox nə onları əyləndirir, ona üst tutulur. Bunun da səbəbi nədir? Bunun da səbəbi, yəni insanların kifayət qədər maariflənmədən qaçmasıdır ya da özlərini dərklə bağlı olan bir məsələdir. Qulaq asırsız olaraq? Bəli. Necə təsir bağışlayır sizə? Çox yaxşı keyfimi qaldırır. Ümumiyyətlə, gün ərzində enerjisiz olanda, yəni çox, necə deyim, müsbət enerji gətirir mənə. Hərənin bir cürə fişti var da. Namın gəlif işinə hörmət yanaşsın. Hörmətlə yanaşmaq lazımdır. Qulaq asırsız ümumiyyətlə belə şeylərə? Xeyr. Sizcə bu nə ilə əlaqədardır? İnsanlar buna niyə qulaq asırlar? Topluma uyuruq hamımız. Toplu düşüncəyə razılaşırıq ki, hamı bunu bəyənirsə, burada nəsə var. Sözü gedən videolar nəinki YouTube-da, həmçinin TikTok, Facebook və Instagram-da da gündəndir. Söhbət etdiyimiz insanların çoxu baxmırıq, dinləmirik desə də, trendlər isə bunun tam əksini göstərir. TikTok-un özü baxırsınız ki, bəzən çox zövqsüz, bəzən çox mənasız və insanların zövqünü aşağı salan, deməli, trendə çevrilən videolar yayır və baxırsan, onun ictimai faydalılıq əmsalı deməli, çox aşağı səviyyədədir. Ancaq insanların belə deyək də, maraqları ilə oynayan, maraqlarına işləyən deməli, videolar yayır və bu videoları yaymaqla da özü üçün böyük bir belə ki, sosial izləyici auditoriyası toplayır. Nəzərə alsaq ki, azyaşlılar bir ildir daha çox evdə vaxt keçirir və hər gün müxtəlif səbəblərdən internetdən istifadə edirlər, o zaman sözü gedən bu videolar onların da qabağına çıxa bilər. Bunun bir uşağın zövqünə və psixologiyasına olan mənfi təsirini isə deməyə ehtiyac yoxdur. Kifayət qədər izləyici deməli, ordusu topladıqdan sonra da ictimai rəylə oynaya bilir, ictimai rəyə təsir göstərə bilər. Odur ki, bu tipli sosial şəbəkələr, bu tipli deməli, şirkətlərin fəaliyyətlərinə nəzarət mexanizmi üzərində çalışılmalıdır. Çünki bu həm də cəmiyyətin zövqünün formalaşması deməkdir. Mütəxəssislər deyir ki, sosial şəbəkələrə nəzarət etmək mümkün olmasa da, ölkə daxilində həmin şəbəkələri bloklamaq mümkündür. Hər hansı bir resursun ümumilikdə belə bir şey var ki, əgər məhkəmə qərarı olarsa, onlar müəyyən qaydaları istifadə edən belə deyil, məlumatlarının digər yerlərə sızması və nəsə bir təhlükəsizliklə əlaqədar problemlər yaşadarlarsa, həmin o resursun ölkə səviyyəsində bloklanması üçün müəyyən tədbirlər görülə bilər. Məlumat üçün bildirək ki, 220 milyonluq aktiv izləyicisi olan TikTok şəbəkəsində vulqar ifadələr və cinsi xarakterli davranışlar çox olması səbəbindən 2020-ci ildə Amerika və Hindistanda bu tətbiqə qadağa qoyulmuşdu. Ötən ayda isə Pakistan da bu tətbiqdən imtina etdi.